Sağlam uşaqlar. Paylaşın. Fizika elmi təbiəti öyrənən elmlərin ən mühümüdür. O, bizi əhatə edən aləmin quruluşunu, xassələrini, orada baş verən hadisələrin ümumi qanunlarını öyrənir. Təbiət qanunları dünyanın və hər cür texnikanın davranışlarının proqramlaşdırmaq üçün istifadə edilə bilər. Günümüzdə alınan gündəlik texnoloji ixtiraların çoxu fizikada edilən kəşflərin nəticəsidir. Bugün fizika fənnini şagirdlərə sevə-sevə öyrədən Bakıdakı 247 nömrəli tam orta məktəbin fizika müəllimi, peşəkar müəllim Gülarə Xeyrullazadə çox həvəslə çalışır. Gülarə xanımla görüşüb sinif otağında şagirdləri ilə həmsöhbət oldu. Öz müəllim peşəsinə sadiq olan, fizikanın sirlərini yorulmadan şagirdlərinə sevdirən, uzun illik pedaqoji fəaliyyəti olan bir pedaqoqun əldə etdiyi nailiyyətlərinə sevindik. Bütün dəyərli vaxtını, həyatını şagirdləri ilə fizika elminin öyrədilməsinə, maraqlı təcrübələrə həsr edən Gülarə müəllimənin uğurları olduqca çoxdur. Biz də müəllimlik peşəsinə sevgi qatan, bacarıqlı şagird yetişdirən, elmin dərinliklərini öyrədən müəlliməmizə uğurlar arzu edirik. Salam, hörmətli izləyicilər. Peşəsini sevənlər verilişinin növbəti sayında xoş gördük sizi. Verilişimizin bu dəfəki qonağı Gülarə xanım, tanınmış fizika müəllimi, Bakı şəhəri 247 nömrəli tam orta məktəbin fizika müəlliməsi Gülarə Xeyrullazadə. Gülarə xanım, xoş gördük. Xoş gördük. Necəsiniz, işlər necə gedir? Sağ olun, təşəkkür. Yaxşı olun. Zəhmət olmasa özünüz haqqında bir neçə kəlmə. Mən Xeyrullazadə Gülarə, 1970-ci ildə Bakı şəhərində anadan olmuşam. 20 nömrəli məktəbi, orta məktəbi bitirmişəm. Məktəbi bitirəndən sonra sənədlərimi Bakı Dövlət Universitetinin fizika fakültəsinə vermişəm və universiteti bitirəndən sonra artıq 28 ildir ki, 247 nömrəli məktəbdə fizika müəllimi vəzifəsində işləyirəm. Fizika müəllimlik vəzifəsini mənə sevdirən babam olubdur. Ümumiyyətlə, mən uşaqlıqdan müəllimlik sənətini çox sevmişəm. Çünki babam müəllim olub və bu sənəti sevib böyüyəndə həmişə fikirləşirdim ki, mən də müəllim olacam. Və bu sevgi də məni gətirdi. Artıq 28 ildir ki, mən məktəbdə müəllim işləyirəm. Uşaqları çox sevirəm. Mənə elə gəlir ki, müəllimlik peşəsinin ən birinci vəzifəsi, müəllimin birinci vəzifəsi uşaqları sevməkdir. Sonra isə peşəsini sevməkdir. Əgər bir müəllim uşaqları sevirsə, peşəsini sevərək uşaqlara təqdim edə bilirsə, öyrədə bilirsə, deməli o əsil müəllimdir. Gülarə xanım, neçə ildir bu məktəbdəsiniz? Mən artıq 28 ildir bu məktəbdə işləyirəm. Bu kollektivə artıq öyrəşmişəm. Kollektivimiz çox mehribandı, müəllimlərimiz, şagirdlərimiz, sevə-sevə öz fənnimi tədris edirəm. Fizika elmi sizin üçün nədir? Fizika elmi mənim üçün təbiətdir. Mən təbiəti sevirəm. Fizika sözü də təbiəti sevirəm deməkdir. Təbiəti seviriksə, təbiət bizim evimizdirsə, bu təbiətdə baş verən hadisələri öyrənmək, səbəbini bilmək mənim üçün çox maraqlıdır. Maraqlı olduğu üçün də mən elə fizika müəllimi oldum və bunu uşaqlara sevərək tədris edirəm. Əgər uşaqlar da bunu öyrənirsə, sevərək öyrənirsəm, mən buna çox sevinirəm. Özümü çox xoşbaxt hiss edirəm. Müasir modelin yeniliklər var. Fizikada, laboratoriyada olduq biz sizin. Bəli. Yeni laboratoriyada. Bir qədər də o barədə yeniliklər var. Uşaqlar sanki yeniliklərə daha tez cəhd edirlər, daha tez qavrayırlar, daha tez öyrənməyə çalışırlar. Biraz bəli, da o barədə. Bizim məktəbimizdə STEM layihəsində tədris olunur. Mən həm də bu STEM dərslərini
aparıram. Uşaqlar STEM dərsində o qədər fəaldılar ki, çünki onlar müasir dövr uşaqlarıdır, kompüteri bilirlər, proqramlaşdırmanı bilirlər. Və STEM dərsində onlara o qədər maraqlı gəlir ki, STEM dərsində öyrəndiklərini fizikada tətbiq edirlər, fizikada öyrəndiklərini STEM dərsində tətbiq edirlər. Gülərə xanım, siz fizika fənnini özünə məxsus şəkildə tədris edirsiniz. Çox yeniliklərlə, müasir. Necə sevdirirsiniz bu fənni şagirdlərə? Biz şagirdlərlə söhbətlər elədik. Onlar fizika fənnini o qədər sevərək danışdılar ki, sizin uşaqlarla bir yerdə hazırladığınız layihələrdə, müəyyən dərslərdə, açıq dərslərdə, əyani dərslərdə uşaqları çox həvəsləndirirsiniz. Bu nədən irəli gəlir? Necə əldə edə bilirsiniz o uşaqları? Necə cəlb eləyirsiniz fizika fənnini? Mən bayaq dediyim kimi uşaqları çox sevirəm. Uşaqların nə istədiyini, onlara nəyin maraqlı gəldiyini bilirəm və bir müəllim olaraq hər bir müəllim sinifdə dərs tədris edirsə, fənni tədris edirsə, o sinifdə uşaqları tanımalıdır. Uşaqların necə öyrənə bildiyini bilmək lazımdır. Uşaqlara öyrənməyi öyrətmək lazımdır. Və bir də ki, əlbəttə fənnini sevmək lazımdır. Əgər fənnini sevmək, uşaqları sevmək bir ara gələrsə, onda gözəl bir nəticə əldə oluna bilər. Necə düşünürsünüz? Fizika fənni get-gedə inkişaf eləməyə Bəli. Başlayır. Uşaqlar daha çox əyani vəsaitlərlə, informatika texnologiyaları sayəsində əyani dərslərlə bunları daha çox dərslərə cəlb eləmək lazımdır, yoxsa elmə, təcrübəyə? İkisi birlikdə olduqda daha gözəl nəticə verir. Uşaqlar öyrəndiklərini, təbiət fənni öyrəndiklərini, əgər onlar praktikaya tətbiq edə bilirlərsə, bu çox gözəl bir nəticə əldə etmək deməkdir. Yəni, qarşılıqlı olanda hər bir şey uşaqlara da maraqlı olur. İnanın ki, 45 dəqiqə dərsin necə gəlib getdiyini heç müəllim də hiss elə bilmir ki, 45 dəqiqə necə gəlib gedir. O qədər uşaqlar fəal olur, o qədər sevərək öyrənirlər ki, bu müəllimdə də həvəs yaradır və insan daha da həvəslənir ki, nələrsə öyrənsin, yenilirlər, uşaqlara öyrətsin. Bizsiz uşaqlar yeni nələrsə öyrənmək istəyirlər. Onlara hər dəfə yeniliklərdən danışanda elə bil, ətraf onlar üçün bir sirli aləm qalmır. Hər şeyin səbəbini, nəticəsini biləndə, öyrənəndə uşaqlara çox maraqlı olur. Nəyisə tapıb, nəyisə öyrənəndə uşaqlara çox maraqlı olur. Uşaqlarla bağlı gələcək dərslərdə fizika fənnindən nələri eləməyi, hansı təcrübələri eləməyi fikirləşirsiniz, planlaşdırırsınız? Dediniz ki, dronlarla bağlı məsələn bir şey. Biz dronların STEM dərsində keçirik. Əlbəttə, uşaqlar dronların uçuşundur, məsələn, təyyarənin uçuşundur, dronun uçuşundur, bunu fizika dərsində öyrənirlər. Əgər onlar fizika dərsində bunu yaxşı mənimsəyə bilirlərsə, əlbəttə ki, STEM dərsində də ola praktikaya tətbiq eləməyi bacaracaqlar. Gülarə müəllimə bizim məktəbimizdəki ən yaxşı müəllimlərdən biridir bizə görə. Biz fizika fənnini doğrudan çox sevirik və bizə sevməmizin başlıca səbəbi Gülarə müəllimədir. Dərsləri çox yaxşı izah edir, bizə təcrübələr aparır. Bir gün dərsə gəlmədikdə, o dərsə əgər evdə oxuyub başa düşmədikdə, bütün sinif üçün də əlavə izah edir dərsləri. Gülarə müəllimə bizim ən sevimli müəllimlərimizdən biridir demək olar. Mənim fikrimcə sinifimizin ən sevimli fənni fizika fənnidir. Bunun ən başlıca səbəbi Gülarə müəllimədir. Gülarə müəllimə bizə təbiətdə baş verən bütün fizika hadisələri bizə deyir. Biz fizika mövzusunda dərsdən sonra Gülarə müəllimə bizə məsələlər işlədir. Məsələlərdə başa düşmədiyimiz hissələri Gülarə müəllimə bizə izah edir. Mən çalışacağım ki, gələcəkdə Gülarə müəllimə kimi fizika müəlliməsi olum. Fizika dərsini və Gülarə müəlliməni çox sevirəm. Gülarə müəllimə bizə bütün hadisələrin səbəbini izah edir. İzahla yanaşı bizimlə bərabər təcrübələr aparır. Mən Gülarə müəlliməni çox sevirəm. Mən fizika dərsini çox sevirəm. Amma əvvəl mən belə düşünmürdüm. Çox qorxurdum ki, fizika dərsi çox çətin olacaq. Amma mən məktəbə gəldikdə Gülarə müəllimə mənə fizika dərsini başa saldı və necə asan və maraqlı dərs olduğunu gördüm. Biz Gülarə müəlliməni çox sevirik. Gülarə müəllimə bizi üstümüzə qışqırır. Bu bəzən olur, amma biz bunun üçün sakit durmalıyıq.
Mən bu məktəbə gəldikdə ilk olaraq Gülarəm əmə mənim gözümə vuruldu. Və Gülarəm əmə bizə 6-cı sinifdə fizika dərsini keçəndə, həmçinin 7-ci sinifdə də sistem dərsi keçirdi. Və mən 6-cı sinifdə düşünürdüm ki, fizika dərsini mən heç anlaya bilməyəcəyim. Ancaq çox səlist və gözəl danışa biləcək qədər öyrənə bildim fizikayı. Və Gülarəm əmə mən əslində gələcəkdə başqa məsələyə sahib olmaq istəyirdim. Ancaq Gülarəm əmə mənim yerinə özümü qoyduqda həqiqətən çətin bir məsələy olduğunu görürdüm. Və həmçinin 7-ci sinifdə Gülarəm əmə bizə sistem dərsini keçir. Və bugün biz sistem dərsində lazerlə gözəl bir əl işi düzəltdik. Biz 7B sinifi olaraq fizika fənnini çox sevirik. Bunun əsas səbəbi isə Gülarəm əmədir. Gülarəm əmə bizə hər zaman deyir ki, həyatda olan bütün hadisələrin səbəbini bilmək ən maraqlı şeydir. Gülarəm əmə bizə fizika fənni ilə yanaşı, eyni zamanda sistem dərsində keçir. Sistem dərsində, məsələn, bugün biz lazer üzərində taxta ilə işləməyi öyrəndik. Çoxlu təcrübələr aparırıq, Tinkercad vasitəsi ilə maraqlı figurlar düzəldir. Ümid edirəm ki, böyüyəndə fizika müəlliməsi olaraq Gülarə müəlliməyə oxşayaram. Bizim sinif və şəxsən də mən Gülarə müəlliməyi çox sevirik və bunun da səbəbi var. Çünki Gülarə müəllimə bizə dərsi tam aydın şəkildə baş salır, həm də dərs gedişatında biz müxtəlif təcrübələr aparırıq. Buna görə də biz Gülarə müəlliməyi çox sevirik. Gülarə müəllimə İstər adəcəl, istər ağıllı, hər uşağı eyni dərəcədə dərsləri başa salır və hər kəsə eyni dərəcədə qayğı göstərir. Hətta biz bəzi dərslərin ortalarında bəzi eksperimentlər aparırıq. Məsələn, biz keçən dərsimizdə xətkeşə ip bağlayaraq özümüzdən link düzəltmişdik. Onlardan əvvəl ayın günəşin önünü necə bağlaması haqqında eksperimentlər də aparmışdıq. Sistemdə mən məsəl üçün Tinkercard-da, Microbit-də taxtanın lazer ilə taxta kəsmə edə bilirəm. Məsəl üçün Tinkercard-da mənim 45-ə yaxın işim var. Gülarə müəllimə mənə hamısını öyrədəndən sonra hamısı çox asandır. Məsəl üçün başqa Tinkercard-da evdən düzəldə bilirik. Yeni il gələndə yeni il ait əşyalar, yeni il ağacı, Şaxta babaya hədiyyələr falan düzəldə bilirəm. Mən Gülarə müəlliməni çox sevirəm. Biz fizika dərsindən təcrübələr keçirik. Məsələn, keçən dərsimizdə linkin üzərində cismin dayaq nöqtəsini tapmağa çalışırdıq. Hava balonlarının necə uçduğunu təcrübə etmişdik. İsti havanın yuxarı qalxması ilə hava balonları yuxarı doğru uçur. Biz sistem dərsindən bugün taxtanın üzərində lazerlə işləməyi öyrəndik. Fizikada yeniliklər, inkişaf. Müasir dövrdə hər bir müəllimin vəzifəsi daim üzərində işləməkdir. Çünki inkişaf gedir ətraf aləmdə, dünyada gedən dəyişiklikləri bilmək, ətraf aləmdə gedən dəyişiklikləri bilmək. Müəllim özlərində daima çalışmalıdır, inkişaf eləməlidir ki, qarşındakı şagirdə nəyisə öyrədə bilsin. Əgər biz öyrədə biliriksə şagirdimizi, gələcəkdə onun nailiyyətinə baxıb sevinə bilək. Gülarə xanım, eyni zamanda sizin məktəbin şagirdi var, Murad. Bəli. Murad İmanquliyev. 7-ci sinif şagirdidir. O sistem dərslərində daha çox fəallıq göstərir. Onun ağıllı ev layihəsi var, İmanqulu Muradın. Ağıllı qaraj layihəsi var. Proqramlaşdırma dilini çox gözəl bilir. Və Murad indi artıq robotiks yarışmasında qalib olubdur. Eyni zamanda sizin məktəbin uğurudur da bu. Bəli, bu həm də bizim məktəbimizin uğurudur. Muradın uğuru, bizim hər bir şagirdimizin uğuru, məktəbimizin uğurudur. Murada da gələcəkdə uğurlar arzulayırıq. Məktəbimizin adını yüksəklərə qaldırmağını arzulayırıq. Başqa bizim 10-cu sinifdə oxuyan Həsən Şahbabayev var idi. O da artıq 10-cu sinifler sistem dərsi keçmirlər. O da aşağı siniflərdə bir sıra layihələrdə iştirak eləmişdi. Biz 2021 SAF festivalında iştirak etdik komandamızdan birlikdə. 2-ci və 3-cü yerlərə layiq görüldük. Bu uşaqlara bir daha stimul verdi ki, sistem layihəsində daha fəal çalışsınlar, sistemi sevsinlər. Biz müəllimlərin də vəzifəsi uşaqlara bunu sevdirməkdir.
Sonra müəllimə göstərdi siz lazerlə, lazer üzərində, taxta üzərində işləmələr. Bir qədər də dərslərində biz uşaqlar 3D printerdə işləyirlər. Əl işlərini siz gördünüz. Sonra indi lazer kəsim aparatında işləyirlər. Onlar taxta üzərində ohma işləri görəcəklər. Sonra yazılar yazırlar. Bu sistem layihəsi yenə deyirəm uşaqları çox həvəsləndirir. Çünki bu praktik bir dərsdir. Uşaqlar burada daha fəal olurlar. Yenə deyirəm təbiət fənlərində öyrəndiklərini elə bil ki həyata tətbiq edirlər. Onlar öz yaratdığı məhsulu görəndə çox sevinirlər. Hansı bir oyuncaq düzəldirlər 3D printer istədiyi oyuncağı düzəldirlər. Ona istədiyi kimi dizayn verirlər və 3D printer onu hazır olaraq çıxardanda bir onlar çox sevinirlər ki, bu bizim əl işimizdir. Dizayn prosesinin hamısını uşaqlar özləri öz gözlərinə görürlər. Bu uşaqları çox sevindirir. Və bu uşaqlar üçün çox maraqlı olur. Fizika fənnində məşğələlərdə daha nələr eləməyi planlaşdırırsınız? Uşaqlarla bir yerdə? Gələcəkdə əlbəttə ki, dərslərimiz daha maraqlı, daha praktik keçsin deyə biz çalışmalıyıq ki, fizika fənnində ancaq laboratoriya dərslərindən praktik dərslərə daha çox önəm vermək mənim fikrimcə lazımdır ki, uşaqlar hər bir şeyi görsünlər. Onlar görəndə daha yaxşı öyrənirlər. Yəni, əzbərçilikdən qutarırlar. Əzbərçilik olmur uşaqlarda. Hər bir öz əllərinlə düzəldəndə, praktikada, təcrübədə onu eləyəndə onların yadında daha yaxşı qalır, onun daha yaxşı mənimsəyirlər. Maraqlı müsahibə üçün çox sağ olun, sizə uğurlar arzulayırıq. Sağ olun, təşəkkür edirəm. Hörmətli izləyicilər, peşəsini sevənlər verilişinin növbəti sayında görüşmək ümidi ilə Milli TV-yə abunə olmağı unutmayın. Sağ olun.